5-i keçirilən sınavın hesabını verəcəm. Gəlin baxaq 76-cı sualdan. Nədir? Deyir ki, how many words can be used? Neçə söz istifadə oluna bilər? Yəni, cümləyə neçə sözü qoysaq, düzgün variant kimi götürülə bilər. Gəlin əvvəlcə cümləni yazaq. Görək cümlədən nə deyilir? My is a doctor. Daha sonra isə yazır ki, everybody knows her. Birinci cümlədə, yəni doktor, həkim həm kişi cinsi də ola bilər, həm də qadın cinsi ola bilər. Bunu biz ikinci cümlədən bilə bilərik ki, biz bura qadın cinsi qoyaq, yoxsa kişi cinsi qoyaq. Məsələn, my is a doctor, everybody knows her verirəmsə, demək bu aydındır ki, bizim danışacağımız şəxs qadın olmalıdır. Və buna görə də biz deməli, sözlərin tərcüməsini bilməliyik. Birinci sözün tərcüməsi nifyu. Nifyu qardaş oğlu və yaxud bacı oğlu deməkdir. Yəni, kişi cinsi olduğuna görə mən bura nifyu qoysam, təbii ki, səhv variant olacaqdır. My nifyu is a doctor, everybody knows her, yox, him ola bilərdi. Daha sonra niece, bacı qızı, qardaş qızı deməkdir. Təbii ki, bu, amma düzgün variant kimi sayılır. Məsələn, my niece is a doctor, everybody knows her. Yəni, mənim qardaşım qızı və yaxud mənim bacım qızı həkimdir, hər kəs onu tanıyır. Mən bura cousin da qoya bilərəm. Cousin, xala uşaqları, bibi uşaqları, dayı uşaqları gedir. Yəni, həm qız, həm də oğlan aid olduğuna görə cousin da uyğun bir variantdır. Friend, dost, həm qız, həm də oğlana aid olduğuna görə friend də uyğun variantdır. Məsələn, my friend is a doctor, everybody knows her. Yəni, mənim rəfiqəm, həkimdir, hər kəs onu tanıyır. Bir də beşincisi isə husband deməkdir. Husband isə ər, həyat yoldaşlıdır, kişi cinsinə məxsus olduğuna görə 5-ci variant da bura uyğun gəlməyəcəkdir. Yalnız 3 variant düzgündür, yəni 2-ci, 3-cü və 4-cü variantda. Belə ki, düzgün variantımız S variantıdır. Baxıram 77-ci suala. 77-ci sualda deyir ki, choose the correct proposition. Düzgün söz önlərini seçmək lazımdır. Birincisində, your books. Page 4. Bizə bir belə bir cümlə verilir. Do the tests. İkinci cümləmiz. Do the tests. Page 5. Və üçüncü cümləmizdə isə deyilib ki, children shouldn't go out. Shouldn't go out. Burada 4-cü səhifəni açın, at page gedəcəkdir. Open your books at page 4, yəni 4-cü səhifəni açın. Bir də var deyir ki, 5-ci səhifədə olan tapışırığı edin və yaxud testi işləyin. Bu zaman 10 istifadə olunacaq. Bir də havalarda isə, yəni pis havada,
yaxşı havada, gözəl havada isə istifadə edirik in sözünü. In bad weather, for example, in fine weather, for example, in rainy weather, for example, we can say also. 78-ci sualda choose the correct variant. Jane asked for. Gəlin əvvəlcə cümləni yazaq. Jane asked for about bottles. In Venice. Deməli, Jane Venisiyada yerləşən otellərlə bağlı bir neçə məlumat soruşdu. Gəlin variantlara baxaq. A variantında yazıb necessary information. Information. Biz bilirik ki, informasiya sayıla bilməyən isimdir. Və sayıla bilməyən isimlərlə bağlı nəyi bilirik? Sayıla bilməyən isimlər en artikulu qəbul etmirlər. Sayıla bilməyən isimlər eyni zamanda es şəkilsi qəbul etmirlər. Yəni, cəmlənə bilmirlər onlar. Ona görə də informations A variantı səhv variant kimi qəbul olunur. B variantında nə deyilir? B variantında piece of information verir bizə. Bilirik ki, ofla olan birləşmələr əgər təkdə işlənərsə, bu zaman qarşısında e artikulu olmalıdır. Yəni, a piece of information olsaydı, bu zaman variantımız düzgün variant hesab olunardı. E artikulu olmadığına görə B variantı da səhv variant kimi verilir. S variantında sanla bağlı nəyi bilirik? Sandan sonra həm sayıla bilən isim, həm də sayıla bilməyən isim gələ bilər. Sandan sonra əgər sayıla bilən isim gələrsə, təbii ki, ismimiz cəmdə olacaqdır. Əgər sandan sonra sayıla bilməyən isim gələrsə, təbii ki, o yəni ismimiz təkdə olacaqdır. Buna görə də düzgün variantımız C variantıdır. D variantında səhv nədir? D variantına baxsaq, verib an information. An information isə sayıla bilməyən isimlər an artikulu istifadə edə bilmədiyimizə görə an variantı, yəni D variantı, an information variantı, səhv variantdır. Y variantına gəldikdə isə Y variantı a pieces of information verirlər. Bu da səhv variantdır. Ona görə ki, əgər ya episode information verə bilərəm, təkdə vermək istəyirəmsə, əgər cəmdə vermək istəyirəmsə, onda yalnız pieces of information verə bilərdim. Yəni, pieces of information versəydim, bu halda yalnız variantımız düzgün hesab ola bilərdi. Və belə ki, 78-ci sualın cavabı C variantıdır. Yəni, baxaq 79-cu suala. 79-cu sualda choose the correct sentences in the passive voice. Yəni, düzgün məçhul növdə olan cümləni istəyir bizdən. Gəlin əvvəlcə cümlələri yazaq. Birinci cümlədə deyir ki, the funds have been here for a long time. Baxırıq ki, burada bizə şəxs verilib. Buna görə də bu məçhul növ ola bilməz. Yəni burada məçhul növ cümlə məlum növlü cümlədir. Tərcüməsi isə belə gedir. Azərkeşlər uzun müddətdirlər ki, buradadırlar. Yəni, şəxs verildiyinə görə bu məçhul növ deyildir.
Baxırıq ikinci cümləyə. İkinci cümlədə the novel was published. The novel was published last year. Roman keçən il çap olundu. Biz məşhur növün strukturunu bilməliyik. Deməli, keçmiş sadə zamanda məşhur növün strukturu belə gedir. Deməli, to be, to be-nin keçmiş forması, yəni was, were və past participle to forması. Və biz də burada baxırıq ki, Roman was, yəni to be verilib, eyni zamanda da published, past participle to forması verilib. Last year-da zaman zərfi olur, yəni keçmiş sadə zamanın zaman zərfidir. Və kim tərəfindən nəşr olunursa bilinmir. Bu, yəni ikinci cümləmiz bizdə məçhul növdədir, yəni keçmiş sadə zamanın məçhul növüdür. Üçüncü cümləyə baxaq. He took out. He took out the novel written a month ago. Deməli, o yazılmış romanı bir ay əvvəl çıxartdı. Burada da şəxs bəllidir bizdə. Həm şəxs bəllidir, həm də ki, burada sadəcə olaraq keçmiş sadə zamanın strukturdur. Yəni, müqtada üstə gəl xəbərim. Bu, məlum növdə olan cümlədir. Ona görə üçüncü variant bizdə məşhur növdə deyil, yəni səhv variantdır. Dördüncü də isə this matter was much. Was much spoken about. Baxmaq ki, bu mövzu haqqında çox danışılacaq. Kimlər danışacaqsa məlum deyil. Yəni, bizdə şəxs yoxdur. Deməli, müqtədamızdır. Digər tərəfdə isə keçmiş sadə zamanın strukturunu veribdir. Yəni, was və past participle to formasını verildi. Bu isə to be-dir. To be-nin, yəni keçmiş zaman formasıdır və üstə gəl past participle to formasıdır ki, bu da keçmiş qeyri-müəyyən zamanın məşhur növün göstəricisidir. Daha sonra, belə ki, dördüncü cümləmizdə məşhur növdə olan cümlədir. Baxırıq 5-ci cümləyə. 5-ci cümlədə isə the children decorated. Decorated the hall with flowers. Uşaqlar zalı güllərlə bəzədilər. Burada gördük ki, bizim şəxsimizdə verir, yəni şəxsdə məlumdur kim otağı bəzəyibsə. Və cümləmiz də keçmiş qeyri-müəyyən zamandadır. Müqtədar üstə gəl keçmiş zamanda olan fiilimiz. Ona görə bu da düzgün variant deyil. Belə ki, cümlələrimizdən ikinci və dördüncü cümlələr keçmiş sadə zamanın məşhur növündə işlənmişdir. Düzgün variantı isə D variantıdır. Baxırıq 80-ci testdə. Baxırıq 80-ci testdə. To the correct translation. Onlar sərhəddən... İndi isə baxaq 80-ci testdə. Choose the correct translation. Onlar səhərdən bəri buradadırlar.
lakin hələ heç kimi görə bilməyiblər. Birinci hissəyə baxsaq, görərik ki, onlar səhərdən bəri buradadırlar, deyiriksə, bəri bizdə since-dir və since-lə bağlı bilirik ki, since indiki bitmiş zamanın zaman zəhvliyidir və digər tərəfdə isə hələ istifadə olunur, yəni lakin hələ heç kimi görə bilməyiblər, hələ isə yet istifadə olunur. Bu da indiki bitmiş zamanın göstəricisidir, yəni zaman zəhvliyidir. Baxalım A variantına. A variantına də deyilir. They are here since morning. Burada since işlədilib, yəni siz bilirik ki, bayaq da qeyd etdim, indiki bitmiş zamanın zaman zəhvliyidir. Amma burada isə indiki sadə zaman işlənmişdir. Ona görə düzgün variant hesab oluna bilməz. Yəni, onlar səhərdən bəridir buradadırlarsa əgər, onda indiki bitmiş zaman istifadə olunmalıdır. B variantında isə they have been here since morning. Birinci tərəf düzdür, yəni onlar səhərdən bəridirlər ki, buradadırlar. But they couldn't see anybody yet. Amma onlar hələ heç kimi görməyib. Sadəcə olaraq, yet də indiki bitmiş zamanı zaman zərfidir. Yəni, yet olan cümlədə indiki bitmiş zaman istifadə olunmalıdır. Burada isə could istifadə ediblər. Could bilmək, bacarmaq modal fiilidir. Burada istifadə olunub, could keçmiş zaman, keçmiş sadə zamanda istifadə olunmuşdur. Biz də bilirik ki, monofeil kimi can-ın yalnız iki forması vardır. İndiki sadə forması, bir də keçmiş sadə forması. Can modal feilinin iki zaman forması var. Can, keçmişdə isə olur could. Məsələn, deyə bilərəm ki, I can drive a car. Mən maşın sürə bilirəm. Keçmiş zamanda da verə bilərəm. Məsələn, I could, for example, I could drive a car. Məsələn, mən maşın sürə bilirdim. Amma digər zamanlarda isə can-ı could-u istifadə edə bilməyəcəm artıq. Çünki can-ın başqa zamanları yoxdur. Ona görə də can-ın ekvivalenti vardır ki, bu da to be able to. Bu da malı müəlli deməkdir, modal feildir. To be-də bütün zamanlarda istifadə edə bildiyimə görə mən digər zamanlarda artıq to be able to-dan istifadə edəcəm. B variantıda, yəni could-la istifadə olunduğuna görə səhv variant kimi qeydə alınır. C variantı they have been here since morning. Yenə birinci tərəf düzdür. Bazı, yəni ikinci tərəfi isə yenə də can-lə verdiyinə görə səhv variantdır. Çünki yer indiki bitmiş zamanda istifadə olunur. D variantına baxsaq isə they are here since morning. Onlar səhərdən bəridirlər, buradadırlar. Sadəcə olaraq bayaq qeyd etdiyim kimi since indiki bitmiş zamanda olduğuna görə burada indiki sadə zamanda vermişdilər. İkinci tərəfi isə but they have not. Digər tərəfi been olmalı idi həm də able to see anybody yet. Yet isə indiki bitmiş zamanın zaman zərfidir. Burada düzgün variant Y variantıdır. They have been here since morning, but they haven't been able to see anybody yet. Yəni, hər iki tərəf indiki bitmiş zamanda istifadə olunmuşdur. Gələk 81-ci suala. To the correct variant. 81-ci sualda isə əvvəlcə cümləni yazaq. Bu cümlədə biz nəyə görürük? Zaman zərfliyindən sum görürük. Tezliklə deməkdir. Əgər sum verilibsə, tezliklədirsə, deməli bu gələcək zamanda olmalıdır cümləmiz. O zaman, deməli A variantına baxsaq, there will be an exhibition soon düz verilib. Yəni tezliklə sərgi olacaqdır. Digər tərəfdə isə I think it will. Lakin be yoxdur. Yəni biz bilirik ki, gələcək sadə zamanda subject üstəgəl shall və yaxud will üstəgəl sadəcə verb olur. Yəni əsas feilimiz gəlməlidir. Biz A variantında baxsaq, it will-dan sonra isə əsas feilimiz gəlməyib. Yəni burada be yoxdur. Ona görə səhv variant hesab olunur.
B variantında baxsa, B variantında it is veriblər, amma cümləmiz gələcək sadə zaman olduğuna görə it is-lə yola getmir, yəni it is olmaz. C variantına baxdıqda, C variantı düzgün variantdır. Çünki there will be an exhibition, tezliklə sərgi olacaqdır. I think it will be interesting. Düşünürəm ki, bu maraqlı olacaq. D variantında it will be, həm cümlə it-lə başlamamalıdır, yəni there-lə başlamalıydı. Həm də ki, be çatışmır burada, yəni buraxılır. Y variantındakı there is, deyil, there will be olmalıydı, çünki cümləmiz gələcək sadə zamandadır. Digər tərəfdəki it will be olmalıydı, keçmiş sadə zamanda deyil. Gəlin, indi isə 82-ci suala baxaq. 82-ci sualda choose the correct sentences. Why didn't Ellie want? Biz cümləyə baxdıqda görürük ki, cümlə complex objectdir. Ümumiyyətlə, gəlin görək, complex object nədir? Ayrı bir cümlə yazaq. Məsələn, I want him to read this book. Baxın, biz baxırıq xəbərdən sonra, yəni mübtədamız, xəbərimiz, xəbərdən sonra gələn him to read. Complex object bu yerdə yerləşir və burada iki hissədən ibarətdir. Birinci hissə, ikinci hissə. Birinci hissədə ya obyekt halda olan əvəzliklər gələ bilər. Məsələn, him, them və yaxud xüsusi isim gələ bilər. Məsələn, Tom və yaxud adi isim gələ bilər. Mother. İkinci hissədə isə fiil to məsdər hissəciyinə də gələ bilər. To məsdər hissəcisiz də işlənə bilər. Məsələn, to read və yaxud sadəcə read. Bu isə aslıdır cümləmizin xəbərindən. Məsələn, want özündən sonra to məsdər hissəciyi ilə olan fiil istəyir. Amma bəzi fiillər vardır ki, bu fiillər hansılardır? To hear, to feel, let, make. Bu fiillərdən sonra heç vaxt to məsdər hissəciyi istifadə etmək olmaz. Amma bəzi fiillər vardır ki, o fiillərdən sonra mütləq to məsdər hissəciyi gəlməlidir. Bunlardan to want, to expect, to consider. Bu fiillərdən sonra isə mütləq to məsdər hissəciyi gəlməlidir. Want da bu fiillərdən ki, o özündən sonra to məsdər hissəciyi istəyir. Gəlin baxaq. Why didn't Ellie want? A variantına baxsaq, make-dan əvvəl to məsdər hissəciyi olmalıdır, lakin verməyiblər, ona görə səhv variantdır. B variantına baxaq. Why didn't Ellie want to make them? Digər tərəfdə yenə də fiilin son əvvəlində to məsdər hissəciyi vermişdilər. İkinci to məsdər hissəciyinə artıq ehtiyac yox idi. D variantına baxsaq, want-dan sonra make-i ing-lə yazıblar. Want özündən sonra ing qəbul etmir. To məsdər hissəciyi ilə yazmalıydı. Y variantında isə why didn't Ali want make them correcting their mistakes? Həm make-dən əvvəl to məsdər hissəciyi verilməyib, eyni zamanda da correct-in sonunda da ing verilmişdi. Yəni, bu səhv variantdır. Düzgün variant C variantıdır ki, why didn't Ali want to make them correct their mistakes? Nəyə görə Ali onların öz səhvlərini düzəltməsini istəmir? 80, gəlin 83-cü suala baxaq. Choose the correct variant. Deməli, bunun bağlayıcılarda və hər bir bağlayıcının özünün tərcüməsini bilmək lazımdır. A variantında verilmək till. Till, qədər deməkdir. Və təbii ki, Jane looks till versən, qədər kimi, yəni cümlə düzgün tərcümə olunmaz.
B variantında since veriblər. Since isə bəri deməkdir. Yenə də Jane looks since bəri versəm düzgün olmaz. C variantında isə as if verilir. As if isə kimi-kimi tərcümə olunur. Jane looks as if she is tired and sleepless. Yəni, Jane yorğun və yuxusuz kimi görünürdü. Düzgün variant buna görə də C variantıdır. D variantında isə that veriblər ki, yəni Jane looks that, bu da düzgün variant hesab oluna bilməzdir. Yəni tərcümə baxımından düz olmazdır. Y variantında isə if veriblər, bu da əgər deməkdir. Burada düzgün variant C variantıdır. Gəlin 84-cü suala baxaq. 84-cü sualda choose the correct answer, düzgün cavabı istəyir. Which is impossible, hansı qeyri-mümkündür? I would like a bunch of mənaları, dəstə mənası var, salxım mənası var, bir də açar toplusu mənası var. Məsələn, a bunch of flowers desəm, bu bir dəstə gül deməkdir. Məsələn, a bunch of flowers bir dəstə gül deməkdir. A bunch of grapes verirəm sənə, bir salxım üzüm deməkdir. A bunch of keys verirəmsə, bu açar toplusudur. Bunlar hər biri ilə mümkündür. Yalnız A variantında istifadə olunan bread a bunch of birləşməsi ilə uyğun gəlmir. Yəni, a bunch of bread deyilən bir şey yoxdur. Gəlin 85-ci suala baxaq. Choose the correct tense form. Düzgün zaman cümləsini istəyir. Gəlin əvəz bir cümləni yazaq. By the time cümləyə baxdıqda biz by sözünü görürük. Biz də öyrənmişik ki, məsələn, by 5 o'clock, by this time, by 7 o'clock, by sözünü istifadə olunur keçmiş, bitmiş zamanda ya da ki, gələcək, bitmiş zamanlarda. Sadəcə olaraq, mürəkkəb cümlələrdə zaman uzlaşmasına da fikir vermək lazımdır. Birinci tərəfimizdə müddədamız, bu da bizim xəbərimiz. Birinci tərəfdə xəbər, yəni feilimiz indiki sadə zamanda işləndiyinə görə digər tərəfdə keçmişlə bağlı heç nə verə bilmərəm, yəni keçmiş bitmiş zaman verə bilmədiyimə görə ikinci tərəfi gələcək bitmiş zaman verməliyəm. O variantına baxsaq, məsələn, shall be fishing. Əvvəlcə onu deyək ki, gələcək bitmiş zamanın strukturu var. Bu hansıdır? Subject, üstdən gəl, shall və yaxud will, üstəgəl have, üstəgəl past possible to-nun forması. Yəni, belə də deyə, verbin üçüncü forması. Deməli, bu struktura əməl edərək ikinci tərəfdə düzəltməliyik. Belə ki, by the time you come home, I shall have finished the cleaning. Sən evə gələnə kimi mən təmizləməni bitirmiş olacam. Cümləmiz belə olmalıdır. A variantına baxsaq, gələcək davam edici zamandır. Bizə isə gələcək bitmiş zaman olduğuna görə A variantına baxaq. A variantında gələcək davam edici zamanda işləmişdir. Amma bizdə cümləmiz gələcək bitmiş zamanda olmalıdır. Ona görə A variantı səhvdir. B variantında shall finish, yəni bu gələcək sadə zamandır. Digər tərəfdə deyir ki, sən evə gələnə kimi mən bitirmiş olacam artıq. B variantı səhv variantdır. C variantında I am going to finish, bu da to be going to, yəni gələcək sadə zamanı. To be going to nə isə etməyi planlaşdırmaq, nə isə etmək niyyətində olmaq deməkdir. Sadəcə olaraq gələcək bitmiş zamanda yox, gələcək sadə zamanda istifadə olunur. Y variantında da had finished verə bilmərəm. Çünki baxıram ki, birinci tərəfdə feilin indiki sadə zamanda olduğuna görə ikinci tərəfi keçmişlə verə bilmirəm. Çünki indiki ilə keçmiş yola getmir. Gəlin 86-cı suala baxaq. Choose the logical correct variant. Jane never lies or tells anything wrong. It means she is person. Gəlin əvvəlcə cümləni yazaq.
deməkdir ki, Jane heç vaxt yalan danışmaz və heç nəyi səhv deməz. Bu da o deməkdir ki, yəni o necə insandır? She is person. A variantına baxsaq, she is unjust and brave person. Unjust burada ədalətsiz insan kimi yerinə qoysa, düzgün variant hesab olunmaz. Əgər heç vaxt yalan danışmırsa, ədalətsiz insan ola bilməz. B variantında she is a reliable and impolite person. O, güvənilə bilən və nəzakətsiz insandır. İkinci tərəfdə istənilən ismimiz düz gəlməyəcək. B variantına baxsaq, she is a reliable and impolite person. Güvənilə bilən və nəzakətsiz insandır. Yəni, impolite sözü burada düz gəlməyəcəkdir. C variantında, she is a cowardly and patient person. O, qorxaq və səbirli insandır. Qorxaq sözü burada düz gəlmir. D variantında, she is an unfriendly and kind person. O, soyuq və mehriban insandır. Yəni, bu da düzgün variantdır. Düzgün variant Y variantıdır. She is a punctual and honest person. Yəni, o dəqiq və dürüst insandır. Belə ki, düzgün variant Y variantıdır. Gəl 87-ci suala baxaq. To the correct tense form düzgün zaman cümləsini istəyir. Əvvəlcə cümləni yazaq. When we baxırıq ki, cümləmiz mürəkkəb cümlədir və bağlayıcımız when var. Biz də bağlayıcılarla bağlı olun demişik ki, bağlayıcılardan sonra yalnız indiki sadə zaman ya da keçmiş sadə zaman istifadə olan bilər. Yəni, bağlayıcılardan sonra davam edici zamanlar, bitmiş zamanlar istifadə edə bilmərik. Belə ki, A variantına baxsaq, when we enter the house, biz evə daxil olanda my sister is playing veriblər. Burada birinci tərəfi keçmiş zamanda, ikinci tərəfi isə indiki davam edici zamanda verir. Biz də bilirik ki, zaman uzlaşması burada uyğun gəlmir, pozulmuşdur. Yəni, birinci tərəf keçmiş, digər tərəf isə indiki zamanda yəni, işləməsi mümkün deyil. B variantına baxsaq, when we enter, əgər biz otağa daxil olanda deyiliksə, bu, artıq keçmişi bildirir. Biz otağa daxil olanda birinci tərəf indiki veriblər, digər ikinci tərəf isə was playing veriblər və indiki sadə zamanla keçmiş davam edici zaman yola getmir. D variantına baxsa, when we enter the house, my sister is playing, digər tərəfdə isə was working, yəni üçüncü tərəfi isə keçmiş davam edici veriblər. Yəni, indiki sadə, indiki davam edici zaman, digər tərəfi isə keçmiş davam edici zaman verdiyinə görə, yəni indiki ilə keçmiş uzlaşmır. Y variantına baxdıqda isə, when we entered the house, biz evə daxil olanda, mənim bacım, was played burada məçhul növün strukturunu yerləşdiriblər. Lakin burada keçmiş davam edici zaman olmalıydı ki, deməli, o da variant C variantıdır, düzgün variantımız. When we entered the house, my sister was playing the piano and my elder brother was working on the computer. Biz evə daxil olanda bacım piano çalırdı, böyük qardaşım isə kompüterdə işləyirdi. Yəni, biz evə daxil olanda hər iki şəxsin hərəkəti davam etməkdə idi. Buna görə də C variantı birinci tərəf keçmiş sadə zaman, ikinci tərəf keçmiş davam edici zaman, eyni anda üçüncü tərəfdə keçmiş davam edici zamanda istifadə olunmalıdır. Gəlir 88-ci suala. 88-ci sualda choose the correct sentence with the noun in the possessive case, yəni halda olan düzgün cümləni istəyir. Uşaqlarının nailiyyətləri ilə fəxr edir. Sadəcə, burada səhv nədədir? Biz bilirik ki, children-ın özü artıq cəmdədir. Ona görə də S qəbul etmir. Yəni, səhv buradadır. Yəni, children's achievements olarmaq, children-ın apostrof S verməliyidir ki, yəni halı düzgün düzəlməsi üçün.
İndi isə baxaq ikinci cümləyə. İkinci cümlədə dünənki mailda maraqlı nəsə var idi mi? Deməli, dünənki, bugünkü, sabahki, yəni biz bilirik ki yesterday, today, tomorrow, tonight. Bu sözlərin yəni halı apostrof s-lə düzəlir. Məsələn, yesterday's, for example, news. Today's news. Buna görə də ikinci variantımız, yəni ikinci cümləmiz buna görə də düzgün cümlədir. Gəlin üçüncü cümləyə baxaq. Carla had a month's holiday last year. Carla keçən il bir həftəlik istirahət etdi. Sadəcə olaraq, əgər söhbət Carla keçən il bir aylıq istirahət etdi. Sadəcə olaraq, əgər söhbət bir aydan gedirsə, o zaman burada apostrof s olmalı idi. Yəni, biz bilirik ki, təkdə olan isimlərin yiyəlik halını apostrof s-lə düzəldirik, amma cəmdə olan isimlərin yiyəlik halını isə s apostrofla düzəldirik. Yəni, əgər burada two months, yəni iki aydan söhbət getsəydi, o zaman yalnız s birləşib sonra apostrof s-i yaza bilərdik. Amma bir ayda söhbət getdiyinə görə burada apostrof s olmalı idi. Ona görə də bu səhv variant hesab olunur. Gəlin baxaq dördüncü cümləyə. Dördüncü cümlədə isə Michael'ın və Robert'ın valideynləri eyni şirkətdə işləyirlər. Yəni, valideynlər cəmdə olduğuna görə həm Michael'ın valideyni ayrıldı, həm də Robert'ın valideyni ayrıldı. Ona görə hər birinə ayrı-ayrı apostrof s-ləri də qoymalıyam. Demək ki, bu düzgün variantdır. Və ikinci və dördüncü cümlələrimiz düzgün cümlələr olduğuna görə A variantı düzgündür. Gəlin baxaq 89-cu suala. Choose the correct variant, düzgün cümləni seçmək lazımdır. Bu, pronounla bağlı olan bir testdir. Əvvəlcə cümlənin özünü yazaq. Ali, do homework yourself. Let do nöqtələr. Biz burada görürük ki, cümləmizdə xitab var. Yəni, Ali, do. Ona görə də burada do your homework yourself yazsa düzgün olacaqdır. Yəni, sən özün öz ev tapşırığını et. Və belə ki, A variantına baxsaq, your birinci tərəfdə düz gəlir. Let isə, letdən sonra adjektiv halında olan əvəzlik gəlməlidir. İkinci tərəfdə baxırıq ki, isim verilmədiyinə görə, yəni homework sözü verilmədiyinə görə, biz ikinci tərəfdə müstəqil formada olan yəni əvəzliyi seçməliyik. A variantında I do your homework yourself düzgündür. Let me do my yox, mine olmalıdır. Çünki my müstəqil formada deyil, asılı formada olan yəni əvəzliyidir ki, my özündən sonra isim tələb edir, amma do-dan sonra isə isim gəlmədiyinə görə my verə bilmirik. B variantına baxdıqda Ali, do your homework yourself. Let him do his. Let him do his qoysaq. Yəni, qoy o da özünkünü etsin. His həm onun, həm də onunki deməkdir. Yəni, his-dən sonra həm isim gəlir, həm də isim işlətməyə bilərik. Buna görə də B variantı düzgün variant kimi B variantı düzgün variantdır. C variantına baxsaq, Ali do yours. Yours burada müstəqil formada işlənən yəni əvəzliyidir. Yours burada müstəqil formada olan yəni əvəzliyidir. Biz də bilirik ki, müstəqil formada olan yəni əvəzliyindən sonra isim gəlməməlidir, amma
cümlədə isə homework verildiyinə görə yours homework eyni anda verə bilməli. D variantında I do, burada xitab olduğuna görə his homework verə bilmərəm. Ali, sən öz ev tapşırığını özün et, ona görə his düzgün gəlməz. Ya variantında da you, sən deyil, sənin ev tapşırığın, yəni öz ev tapşırığın your olmalıdır. Ona görə variant səhvdir. 90-cı suala baxırıq, çünki the correct tense form düzgün zamanda olan cümləni istəyir. That boy, gəl əvvəlcə cümlənin özünü yazaq. Bu cümlədə bizim zaman zərfimiz today idi, bugün. Deməli, bu o oğlan bugün 7 marojna yeyir və günüm hələ bitmədiyinə görə, amma hərəkət artıq baş verir. Bu da təbii ki, indiki bitmiş zamandır. İndiki bitmiş zamanın strukturunu yazsa, subject üstəgəl, have, əgər mübtədam, üçüncü şəxsin tərkibi olarsa o zaman has, üstəgəl, past participle to forması olacaqdır. Yəni, o oğlan bugün 7 marojna yeyib, amma günüm hələ bitməyibsə, o zaman indiki bitmiş zamanda istifadə edəcəm. Belə ki, variant, D variantı has eaten olacaqdır. A variantında səhvə baxsa, A variantında da indiki bitmiş zamandadır. Sadəcə olaraq, mübtədam üçüncü şəxsin təkində olduğuna görə have has-lə əvəz olunmalı idi. B variantında has et deyilən bir şey yoxdur. S variantında et keçmiş qeyri-müəyyən zamandadır. Bizim cümləmiz isə indiki bitmiş zamandadır. Y variantında da it, yəni indiki sadə zamandadır fiilimiz, amma cümləmiz isə indiki bitmiş zamanda olduğuna görə Y variantı da səhv variantdır. 91-ci sualdır. 91-ci sual mətnlə bağlı bir sualdır. Choose the correct statement according to the passage. Deməli, mətnə uyğun olan düzgün fikri göstərməliyik. Y variantına baxsaq, he got his worldwide reputation after beginning his solo career. Yəni, bu o deməkdir ki, o solo karyerasına başlayandan sonra dünya şöhrəti qazanmışdır. Bu isə biz mətnində baxsaq, üçüncü cümləmizdə baxsaq, after the Whalers disbanded in 1974, Marley pursued a solo career that culminated in the release of the album Exhausted in 1977. Yəni, bu cümlədə göstərilir ki, həqiqətən də o, deməli, solo karyerasından sonra dünya şöhrəti qazanmışdır. 92-ci sualda the word release in the passage means cümlədə release sözü qara hərflərlə yazılmışdır, seçilmiş sözdür və həmin sözün mənası nədir? Release ümumiyyətlə albom çıxarmaq, film çəkmək, yəni bu kimi tərcümələri vardır. Buna görə də D variantına baxsaq, the action of making a movie, recording or other product available for general viewing. Yəni, hansı kinonun çəkilişi, səs yazma, yəni bu hərəkətlər, yəni release adlanır. 93-cü suala baxdıqda, which question has no answer in the text? Hansı sualın cavabı mətndə yoxdur? A variantında, when did the Whalers disbanded? Bunun cavabı var. Deməli, the Whalers, biz baxsaq, disbanded, the Whalers disbanded in 1974. Bunun cavabı vardır. When did he release his album Exhausted? Bunun da cavabı var ki, in 1977. S variantında, where did Rastafari develop? Burada da göstərilib ki, cümlədə baxsaq, deməli, bu Marley was a Canada Rastafari and Abrahamic religion which developed in Jamaica in the 1913s. Bunun da cavabı vardır. Daha sonra D variantına baxsaq, what was the reason of his death? Deməli, cümlənin axırıncı cümlədə baxsaq, deməli, the spread of
melanoma to his lungs and brain caused his death. Y variantına baxsaq, why did he choose to be a musician? Nəyə görə o musiqini seçmişdi? Bu isə bizim mətnimizdə bu fikir yoxdur. Ona görə də düzgün variant kimi Y variantıdır. 94-cü suala baxırıq. Çox da incorrect variant, səhv variantı götürməliyik. Bob Marley didn't get success in his solo career, C variantı. Deməli, C variantında deyir ki, Bob Marley solo kariyerasında uğur qazanmamışdı, amma halbuki solo kariyerasından sonra uğur qazanmağa başlamışdı. Ona görə C variantı düzgün variantdır. 95-ci sualda choose the correct antonym of the verb to continue. Continue davam etmək deməkdir. Onun antonimi isə A variantı to give up-dır. Give up isə tərk etmək deməkdir. B variantının tərcüməsinə baxsaq, to recuperate, bərpa etmək deməkdir. C variantında to excrete, hörmət etmək deməkdir. D variantında to reduce, azaltmaq deməkdir. Y variantında to apply, bəyənmək deməkdir. Yəni B, C, D və Y variantında olan sözlərin heç biri to continue sözünün antonimi deyil. A variantı istisna olmaqla yalnız to give up, to continue sözünün antonimi hesab olunur. Gəldik 96-cı suala. Choose the correct interrogative sentences. Düzgün sual cümləsini seçmək lazımdır. Mən əvvəlcə cümlələri yazaq. Birinci cümlədə o bu şəkilləri nə vaxt çəkib? Bu xüsusi sualdır. Xüsusi suallar da biz bilirik ki, xüsusi sözlərin vasitəsilə düzəlir. Və xüsusi sualların özünün strukturu var, yəni cümlə quruluşu var, necə qurulmalıdır. Mən o quruluşu burada qeyd edirəm. WH-lə başlayan xüsusi sözümüz, üstə gəl köməkçi feilimiz, üstə gəl mübtədamız, üstə gəl xəbərimiz. Belə ki, biz baxsaq, köməkçi feilimiz var. WH-lə başlayan xüsusi sözümüz var, mübtədamız var, xəbərimiz var. Demək ki, bu düzgün cümlədir. Gəlirik ikinci cümləyə. İkinci cümlədə when these pictures were drawn. Past-participle to forması. Sadəcə olaraq cümlə belə olmalıydı ki, bu şəkil nə vaxt çəkilib? Sadəcə olaraq xüsusi sözdən sonra bizdə gəlməli köməkçi fiil, lakin gəlib müddətdə sonra köməkçi fiil. Yəni, bunların yeri dəyişmiş olsaydı, o zaman cümləmiz düzgün cümlə olardı. Ona görə üçüncü cümləmiz səhv cümlədir. Birinci cümləmiz düzgündür. Baxaq üçüncü cümləyə. Üçüncü cümlədə when were these pictures drawn? Bu şəkillər nə vaxt çəkilib? Baxırıq ki, xüsusi sözüm var, köməkçi feilim var, deməli, mübtədam var, daha sonra isə xəbərim var. Yəni, belə ki, yuxarıdakı struktura əməl etmiş oluram. O zaman üçüncü cümləmizdə düzgün cümlə hesab olunur. Gəldik dördüncü cümləyə. Dördüncü cümlədə when did he draw? When did he draw these pictures? Biz demişik ki, keçmiş qeyri-müəyyən zamanda əgər cümlədə did istifadə olunubsa, o zaman fiilimiz əgər qaydasız fiil olarsa, did olan cümlədə qaydasız fiil birinci formasını dəyişməliydi. Yəni, when did he draw olmalıydı. Yəni, üçüncü formada keçməliydi birinci formaya. Yəni, did olan cümlədə bir fiil üçüncü formada da qala bilməzdir.
Ona görə 4-cü cümləmiz səhv cümlədir. Və 5-ci cümləyə baxırıq. When was he drawn these pictures? Bu cümləyə baxdığında isə görürük ki, cümlə həm məçhul növdədir, yəni məçhul növün strukturunu veriblər bizə. Eyni zamanda da şəxs də verilib, ona görə cümlə tamamən səhv cümlədir. Belə ki, düzgün variant 1-ci və 3-cü cümlələrdir ki, düzgün cümlələrdir. İndi isə 97-ci suala baxaq. Choose the incorrect negative sentences. Səhv inkar cümləni seçməliyik. Gəlin, əvvəlcə cümlələri yazaq. 1-ci cümlədən. Bu cümləyə baxsaq, biz öyrənmişik ki və bilirik ki, ingilis dilində bir cümlədə iki inkarlıq olmaz. Yəni, not olan cümlədə neither verə bilmərəm, neither olan cümlədə də not verə bilmərəm. Ona görə birinci cümlə səhv cümlədir. Baxırıq ikinci cümləyə. Neither of these boys knows about it too. Bu olanların heç biri də bu haqda bilmirlər. Və biz bilirik ki, to həmçinin dadə deməkdir və təsdiq cümlələrdə istifadə olunur. Cümləmiz isə inkar cümlədə olduğuna, cümləmiz isə inkar cümlə olduğuna görə to işlənməsi, to-nun işlənməsi səhvdir artıq. Ona görə ikinci cümləmiz də səhvdir. Gəlirik üçüncü cümləyə. Həmçinin kişi də yolu bilmirdi. Either da, həmçinin dadə deməkdir, to-nun sinonimidir. Sadəcə fərqundla ibarətdir ki, to təsdiq cümlələrdə istifadə olunur. Either isə inkar cümlələrdə istifadə olunur. Və cümləmiz də inkar cümləsi istifadə olunduğuna görə bu, düzgün inkar cümləsidir. Baxıraq 4-cü cümləyə. Heç kim bu şənliyi unutmayacaq. Yəni, cümlə inkar cümləsidir, heç bir səhv də yoxdur cümlədə, ona görə yəni, düzgün inkar cümləsidir. Və baxırıq 5-ci cümləyə. Yenə də baxırıq ki, cümləmiz inkar cümlədir, sadəcə olaraq bir cümlədə iki dənə inkarlı istifadə olunub. Həm neither istifadə olunub, həm də won't istifadə olunub ki, bu da will notun qısalmış formasıdır. Yəni, həm not, həm də neither bir cümlədə olmaz. Ona görə 5-ci də, yəni səhv inkar cümləsidir. Və baxırıq 6-cı cümləyə. Nə David, nə də Julia şənliyə getmişdir. Yəni, nə də bağlayıcısıdır. Düzgün inkar cümləsidir. Bizdə isə başlıqda nə istəmişdir? Səhv düzəlmiş inkar cümlələri istəyir. Bu da 1, 2 və 5-cidir. 1-ci, 2-ci və 5-ci cümlələrdir ki, inkar cümlələr səhv düzəlmişdir. Ona görə 3 variantımız səhvdir. Gəldik 98-ci. Until the correct variant, düzgün variantı seçin deyir. Belə ki, you stop smoking, it affects your health. Bu, modal fellərlə bağlı olan bir testimizdir. Və birincinin yerinə qoyub tərcümə edəyər əvvəlcə. Must, malı məli deməkdir. You must stop smoking, it affects your health. Sən sigara çəkməyi dayandırmalısan, bu sənin sağlamlığına təsir edir. Belə ki, birinci düz gəlir. İkincisi, you should stop smoking, it affects your health. Sən gərək siqarə çəkməyi dayandırarsan, bu sənin sağlamlığına təsir edir. Üçüncüdə isə, ought to ilə işləndiyinə görə bu səhvdir, yəni ought to olmalıydı. Ought to olsaydı, o zaman düzgün olardı. Should da, ought to da sinonimdirlər. Yəni, hər ikisi gərək kimi tərcümə olunur.
Dördüncü də needed, ehtiyac yoxdur. Sadəcə you needed stop smoking, it affects your health. Yəni sənin siqaret çəkməyin dayandırmağa ehtiyac yoxdur kimi versək, tərcümə düz gəlməz. You has to, has to, have to malı məli modal feilidir. Sadəcə olaraq has to üçüncü şəxsin təkində işlənir, amma you have to olsaydı o zaman düz olardı. Has to da ona görə səhv variantdır. Birinci və ikinci modal feillər, yəni must bir də should düzgün variantlardır. İndi isə baxırıq 99-cu suala. Make up sentence. Əvvəlcə gəlin sözləri bir-bir yazaq, sonra oxuraq. Birinci. Görürük ki, nəqli cümlədir. Nəqli cümlə qurmalıyıq və nəqli cümlənin strukturuna da əməl etməliyik. Birinci mübtədamız gəlməlidir. He. Daha sonra gəlməlidir modal feilimiz. Could. Daha sonra hardly. Daha sonra feilimiz translate. The next text. Bu da o deməkdir ki, o güclə növbəti mətni tərcümə edə bildi. Nəqli cümlədir və cümləmiz qurulmuş sayılır. 100-cü sualda isə make up a story-dir. Hekayəni düzgün ardıcılıqla yığmaq lazım idi. İkinciyə baxsaq, there are very many cars in the street. Küçədə çoxlu maşınlar vardır. Birincidə, a man is standing just in the middle of the street. Bir kişi küçənin ortasında dayanmışdı. Beşincidə, he asked the policeman, o polisdən soruşur. Altıncı, what's the shortest way to the hospital? Ən yaxın xəstəxanaya necə getmək olar? Üçüncüdə, the policeman answers, polis cavab verir. Və dördüncü, if you just stand where you are standing now, you will get there very quickly. Əgər sən burada dayanmaqda davam etsən, sən tez bir zamanda ora gedib çatarsan. Və beləliklə, testimiz yekunlaşdı. Sağ olun, salamat qalın.